Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi Ermənistanın Xarici İşlər Nazirliyinin bu ilin 9 iyul tarixində Azərbaycanda qeyd olunan ölkələrin səfərlərinin Şuşa şəhərinə səfəri ilə bağlı Ermənistandakı xarici ölkələrin diplomatik nümayəndəliklərinə nota təqdim etməsi ilə əlaqədar yaydığı məlumata cavab verib. Ermənistan Xarici İşlər Nazirliyinin bu addımı bir daha onu göstərir ki, bu ölkə hələ də beynəlxalq hüquqa zidd olan və ərazi iddialarından çıxış edən mövqe sərgiləyir. Bir daha vurğulayırıq ki, Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsindəki ərazisinə edilən hər hansı səfər Ermənistan tərəfindən nəyin ki etiraz, heç şərh belə oluna bilməz. Bu ərazilərə səfərlər Ermənistanın hərbi işğalı altında olan zaman qanunsuz xarakter daşıyırdı. Artıq Şuşa azad olunub. Digər azad olunan bölgələrimiz kimi Azərbaycanın tərkib hissəsidir. Bura səfərlər də edilir və ediləcək. Bərpa işləri də həyata keçirilir. Şəhərin qanunu sakinləri öz evlərinə geri qayıdacaqlar. Bir sözlə, mədəniyyət peşəyimizdə həyat yenidən canlanacaq. Ermənistan Xarici İşlər Nazirliyinin nota tərtib edərkən ən azından nəyə və nə əsasla etiraz etdiyini düşünməlidir. Görünür, Ermənistan Xarici İşlər Nazirliyində rəhbərliyin olmaması bu qurumun tərtib etdiyi sənədlərə də öz təsirini göstərir. Ermənistan Xarici İşlər Nazirliyinin artıq bölgədəki yeni vəziyyəti dərk etməsi gərəkdir. Keçmişdə olduğu kimi beynəlxalq hüquqa zidd və destruktiv siyasətdən çıxış etmək Ermənistana yaxşı heç nə vəd edilmir.